Mühendisim, maşallah, sosyal şebekelerden güçlü irade nümayişlettirirsiniz. Var olun. Çok büyük ve vacib bir iş görürsünüz. Bu çetin mübarizədə Tofiq bəylərə tək olmayaydım ve sizin sayenizde tək olmadım. Çok büyük bir mənəvi bir öhdəlik yerine getirmiş olursunuz. Ne kadar büyük bir iş gördüğünüzü hiss eləməkdən ötürü, əmin olmaqdan ötürü elə özünüz ve sonradan bizi izleyen izleyicilerimiz təsəvvür eləsinler ki, bir anlıq əksi olsaydı. Tofiq bəy orada ölüm acılığı keçirir, bütün siyasi məhbuslara azadlıq tələb edir ve Azərbaycan cəmiyyəti de ona adekvat dəstək vermir. Onun için ağır zərb olardı, elə mi? Ama sizin sayenizde olmadı. İndi ona elbette ki fiziki cəhətdən çok əzablıdır, fiziki cəhətdən çətindir. Növbəti dəfə hökumət ona əslində de facto işkəncə verir. Bu dəfə eləyir ki, öz əliylə bu işkəncə verilsin. Amma mənəvi baxımdan tükənmir. Mənəvi baxımdan sizin bütövlükdə toplumun dəstəyini görür və ona görə də özünü güclü hesab edir. Bilir ki, arxasında bütöv bir xalq var. Onun sizin kimi fədakar nümayəndələri var arxasında. Ona görə ona xeyli dərəcədə mənəvi baxımdan rahatdır. Açığı çox istərdim ki, dünən Tofiq bəyin quru acılıqdan sonraki tələbi qəbul edildikdən sonra Nigar xanımla görüşünə imkan verildi, ailə üzvləri ilə görüşünə imkan verildi və bundan sonra çox arzuluyurdum ki, Tofiq bəy dayandırsın acılığı. Çünki bu mərhəliyə qədər mümkün olanları artıq biz birgə səylərinizlə əldə eləmişsiniz. Nə əldə eləmişsiniz, o barədə də danışaram mən. Nəticəsiz deyil keçirdiyiniz aksiya, o cümlədən Tofiq bəyin başlattığı bu aksiya nəticəsiz də deyil. Amma bilirsiniz, Tofiq bəy verdiyi qərarlarda axıra qədər gedir. O davam elədi və mən sizi haradasa başa düşürəm ki, o davam elədiyi təqdirdə siz də tək qoymamaq üçün davam eləmək qərarı verdiniz. Millətimizin də mənəvi gücü, duaları, arzuları sizi iləndi. Yəqin ki, özünüz sosial şəbəkələrdən hiss edirsiniz ki, xalqımız sizə necə böyük bir dəstək ifadə edir. Hamının qəlbi buradadır. Və sizin keçirdiyiniz aksiya təkcə Tofiq bəyin özünün yox, bütövlükdə siyasi məhbusların məsələsini gətirdi gündəmə. Bütün siyasi məhbuslarla bağlı məsələ aktuallaşdı. Çünki Tofiq bəyin də tələbi tək özü ilə bağlı deyil ki, Tofiq bəy həm də bütün siyasi məhbusların azad olunmağını tələb edir. Siz də burada bütün siyasi məhbusların azad olunmağını tələb edirsiniz. Əlbəttə ki, Tofiq bəy başda olmaqla. Və siyasi məhbus mövzusunu siz ciddi şəkildə gündəmə gətirdiniz. Azərbaycan cəmiyyətini bir silkələdiniz ki, belə olmaz. Bizim əqidə dostlarımız görür, neçə müddətdir həbsdədirlər onlar. Bu bir həm də bir imkan oldu ki, həm cəfəçilər, həm digər bizim əqidə dostlarımız, həm bütövlükdə toplum, müxalifət camiyəsi, o siyasi məhbuslarla bağlı həmrəyliyini də ifadə eləmiş oldu. Onların məsələsi gündəmə gəldi. Və deyim ki, keçirdiyiniz bu uzun müddətli acılıq aksiyası, hansı ki çox böyük fədakarlıqdır, bugün Tofiq bəyin aksiyasının 12-ci günüdür, Maya xanım artıq 10 gündə açlıq eləyir, siz və Bəxtiyar bəy Hacıyev bir həftədən artıqdır, artıq acılıq aksiyası gedir. Bu çox böyük fədakarlıqdır və beynəlxalq aləmi də xeyli dərəcədə silkələdi. Baxın, qısa müddətdə ABŞ Dövlət Departamenti 2 dəfə Tofiq bəyin və Bəxtiyar bəyin azad olunmağını tələb elədi. Avropa Birliyi bir mənalı şəkildə bu bəylərə azadlıq tələb elədi. Eyni zamanda təkcə bu bəylərlə bağlı yox. ABŞ Dövlət Departamenti bütün siyasi məhbusların azad olunması üçün səyləri hər gün davam elətdirəcəyini açıqladı. Əgər ölkənin daxilindən fədakarlıq, müqavimət, dirəniş olmasa, inanın ki, bizi qınamalar gedər. Dünyanın o qədər problemi var ki, heç onları da qınamalı deyil. Görün, dünyada nə qədər problemi var. Deməli, ilk növbədə millət özü, həmin bu çətin vəziyyətdə olan insanlar özündə güc tapmalıdırlar.
Onlar özləri haray çəkməlidirlər, dünyaya səslərini duyurmalıdırlar, dünya da onları eşitməlidir. Və artıq dediyim kimi eşitdilər. Əvvəl nə zaman olmuşdu ki, qısa bir müddətin ərzində dünyanın ən əsas güc mərkəzləri, demokratiya mərkəzləri olan ABŞ və Avropa Birliyi qısa arayla bu qədər açıqlama ilə çıxış eləsinlər. Deməli bu, Tofiq bəyin başlattığı, sizin davam edib dəstək verdiyiniz aksiyanın nəticələrindən biri. Digər bir hissəsi isə Azərbaycan cəmiyyətində bir konsensusun yaranmasıdır. Azərbaycan cəmiyyətində bugün həm Tofiq bəylə bağlı, həm ümumiyyətlə siyasi məhduslarla bağlı bir konsensus var. Hamı istəyir ki, siyasi məhduslar azad olunsun. Baxın, hökumət elə bir qeyri-populyar addım atıb ki, onun o az sayılı tərəfdarları ki var, indi biri işinin xatirinə, birini formal olaraq yapa üz veriblər onun xatirinə. Az sayılı tərəfdarları var. Onlar da durub deyə bilmirlər ki, hökumət yaxşı edir. Heç kimdən səs çıxmır. Baxın, hökumət tamamilə təcrid olunur. Bu günləri, əgər Azərbaycan hökuməti durub desə ki, hə, bütün siyasi məhbusları azad edirik, onun öz tərəfdarları da rahatlayar, dərhal əl çalarlar ki, nə gözəl oldu bu yükdən biz xilas olduq. Çünki Azərbaycan cəmiyyətində artıq bir konsensus yaranıb ki, bu insanlar cinayətkar deyil, əksinə fədakardır. Bu insanlar xalqın, millətin dərdini çəkdiyi üçün şərlənib həbs olunublar. Bax, bu da sizin o fədakar mübarizənin əldə elədiyi nəticələrdir. Və sizin bu həftədən artıq davam edən mübarizə, biz Ağdaşdaşı əqidədaşlarımızı da unutmayaq, onların da mübarizəsini burada xatırlayaq, artıq onlar da 5-ci gündür ki, azlıq aksiyasındadırlar. Və sizin hamınızın birlikdə apardığınız bu mübarizə həm də iki üz-üzə dayanmış Azərbaycandakı düşərgənin mənəvi fərqlərini ortaya qoydu. Baxın, deməli, var iqtidar düşərgəsi, var onun qarşısında real müxalifət düşərgəsi. İqtidar düşərgəsində adamların əsas motivi nədir? Daha çox uğurlamaq, talanmaq və sıra yoldaşları vurulanda onlar neyin edirlər? Ona fürsət kimi baxırlar ki, onun əmlakını uğurlasınlar, elədir? Heç təsəvvürüzə gətirirsinizmi ki, bugünkü iqtidarın nümayəndələri, o oliqarklar, məsələn, bir-birindən ötürü belə azlıq aksiyası eləsinlər. Gülürsünüz. Çünki başqa cür mümkün deyil. Başqa cür mümkün deyil. Bu adamlar üçün belə şeylər yoxdur. Bunlar ümumiyyətlə bunu başa düşmürlər. Necə yəni əqidədaş, necə yəni sən dostundan ötürü, əqidədaşından ötürü canına qəsd edirsən, həftələrlə yeməkdən imtina edirsən, orqanizmin nə qədər zəifləyir, nədən ötürü? Başqa bir çiyindaşından, əqidədaşından onları xilas eləməkdən ötürü. Onlarda belə anlayışlar yoxdur. Və bunu bütün Azərbaycan cəmiyyəti görür. Həmin bax bu iki üz-üzə duran düşərgənin arasındakı böyük fərqi görür. Bu böyük fərqi görür Azərbaycan cəmiyyəti ki, onlar kimdir, bunlar kimdir. Siz o mənəvi ucalığını göstərirsiniz Azərbaycan müxalifətinin. Buna görə də sizə ayrıca təşəkkür edirəm. Və nəhayət demək istəyirəm ki, Azərbaycan hakimiyyəti başa düşməlidir ki, bu aksiyanın uzanmağı hər gün ona əlavə zərbədir. Bax, nə əldə eləyir? Tofiq bəyi azad eləmir, bu aksiya davam eləyir. Hə, bəlkə onunla təsəlli tapırlar ki, Tofiq bəyə bir dəfə də artıq işgəncə veririk. Bu dəfə özümüz əlimizi birbaşa bulaşdırmadan elə şərait yaradırıq ki, o uzun müddətli aclığa gedir, yaşı da elə az deyil, orqanizmində müəyyən fəsadlar yaranır. Elə bu mübariz insanlardan da nə qədər onlar əziyyət çəksələr, onu özlərinə fayda kimi bəlkə saya bilərlər. Çünki mənəviyyat fərqi var da, onlar bəlkə bunu fayda saya bilər. Amma bəs özlərinin itirdiklərini düşünmürlərmi? Özləri nə qədər itirirlər? Artıq bütün Azərbaycan cəmiyyəti bu adamların nə qədər qərəzli, kinli olduğunu görürlər. Çox aydın şəkildə görünür ki, Azərbaycan iqtidarı Azərbaycanın heç də hamısına rəhbərlik eləmək iddiasında deyil. O millətin əhəmiyyətli bir hissəsini rəqib kimi, hətta bəzən düşmən kimi görür. Və özünün vətəndaşlarına zərbə vurmaqdan, onlara acı yaşatmaqdan ləzzət alır. Bir hökumət üçün bundan daha rüsvayçı bir davranış ola bilməz. Bir hakimiyyət gözünün bütün mənəvi bağlarını qoparır xalqdan. Xalq artıq onun özü ilə arasında heç bir bağ görmür. Və görür ki, onu idarə edənlər onun zülm çəkməsindən əksinə razı qalırlar. Onun zülüm çəkməsinə görə məyus olmurlar. Ona şərait yaradırlar ki, daha çox zülüm çəksin. Bu, Azərbaycan hakimiyyətinin aldığı zərbələrdir. O cümlədən beynəlxalq aləmdən o gələn reaksiyalar.
Elə bilirsiniz ki, yaxşı, indi hələli gözlərini saxlayıblar, bəyanatlara fikir vermirlər. Bəs o bəyanatlar toplanır, sonra bilirsiniz nə olur? Onlar sonradan beynəlxalq təcrübə gətirib çıxardır. Onlar Azərbaycan hakimiyyətinin imicinin bütün dünyada məhv edilməsinə gətirib çıxardır. Və həm də sanksiyalara gətirib çıxardır. Artıq bilirsiniz ki, sanksiyaların ilkin addımı atılıb. Bu gedişlə həmin o sanksiyalar davam eləyəcək. Azərbaycan hakimiyyəti onu da anlayacaq ki, xalqla inadına prinsip eləmək nə deməkmiş. Və nəhayət, buradan bilirsiniz nə məsələ çıxır ortalığa həm də. Azərbaycan cəmiyyəti görür ki, Azərbaycan hakimiyyəti yalnız və yalnız özünün egoistik maraqlarına önəm verir, xalqı, milləti düşünmür. Nəyə görə mən bu qərara gəldim? Tofiq Yaqublu kimdir? Tofiq Yaqublu bugün demokratiya uğrunda fədakar mübariz olmaqdan çox-çox əvvəl Xocalı faciəsindən dəhşətə gəlib, iki körpə qızını evdə qoyub, silaha sarılıb, gedib Azərbaycan dövləti, vətəni üçün illərlə vuruşmuş, rota komandiri olaraq vuruşmuş, milli qəhrəmanlığa təqdimatı verilmiş bir vətən fədaisidir. Sonra kimdir Tofiq Yaqublu? Tofiq Yaqublu rəsmən təltif olunmuş müharibə veteranı Rəhim Yaqublunun atasıdır. Özü Qarabağ qazisi, övladı Qarabağ savaşçısı. Və belə bir adama Azərbaycan hakimiyyəti nəyə görə divan tutur? Çünki onu tənqid edir. Deməli, bugün İlham Əliyev və onun ətrafı üçün dövlətə, millətə nə eləmək önəmli deyil. Görün, dövlətə, millətə nələr eləyib də adam. Amma onun müqabilində İlham Əliyevi də tənqid edib. Onu da heç təhqir eləmir, tənqid edib. Müxalifətin işi tənqid eləməkdir. Amma bir tərəfə qoyur, tərəzinin bir tərəfinə qoyur özünün tənqidini, o bir tərəfə qoyur, Tofiq Yaqublunun özünün, övladının vətən üçün, Qarabağ üçün, torpaq üçün elədiyi igidlikləri bütün o igidliklərin müqabilində o tənqiddən keçmir. Bir əsas mənə olan tənqiddir. Vətənə, millətə nə eləmirsən o maraqlı deyil. Bax, bu çıxır ortalığa. Azərbaycan cəmiyyəti bunların hamısını görür. Əziz dostlar, sizin bu etiraz aksiyanız bir məsələni də çıxartdı ortalığa. Uzun illərdir ki, Azərbaycandakı rejim bütün demokratik düşərgəni çöktürməkdən ötürü hər şey eləyir. Siyasi partiyaları, fəalları satın almağa çalışırlar. Gözlüyün qabağında olur bunların hamısı. Vətəndaş cəmiyyətini həmin qaydada. Mətbuatı susdururlar. Ölkədəki demokratik ünsulların əksəriyyəti sarsıdılıb, sıradan çıxarılıb. Amma hamısını bacarmıyorlar. Bax, sizin bu fədakar mübarizəniz bu gerçəyi qoydu ortalığa. Hamısını sıradan çıxara bilməyiblər. Siz varsınız. Sizin simanızda, sizə dəstək olan, bu mübarizədə bizimlə, mənlə bir yerdə olan minlərlə fədakar insanımız var. Və bugün əslində sizi əvəz eləməyə hazır olan, sadəcə bu darısqallığa görə aksiyaya qoşula bilməyən çoxlu sayda başqa fədakar insanlar da var. Bizi tükədə bilməyiblər. Bu səddi aşa bilməyiblər. Və inşallah bu səddi aşa bilməyəcəklər. Ancaq gərək xalqımız da fərqində olsun ki, hal-hazırda Azərbaycandakı rejimin qarşısında sonuncu və güclü bir sədd var. O səddin aşılmaması üçün, sıralarımızın seyrəlməməsi üçün mütləq bizə dəstək olmalıdır Azərbaycan toplumu. Bunu başa düşmək lazımdır ki, bugün hansısa partiyanın taleyi həll olunmur. Bugün Azərbaycan toplumunu, xalqın taleyi həll olunur. Əgər Azərbaycandakı rejim bütün istədiklərini eləyə bilsə, bu səddi də qarşısından götürüb ata bilsə, Azərbaycanın gerçəkdən də artıq Şimali Koreyadan, Türkmənistandan bir fərqi olmaz. Var olun ki, siz o səddini möhkəm saxlamışsınız. Amma bütün bunlarla yanaşı, sağlığınıza da çox diqqətlə baxın. Kimin səhhətində problem varsa, deməli, Saqif bəy bilir, çoxlu sayda bizim cəbhədaşlarımız siyahıda gözləyirlər, yer boşalmağını gözləyirlər. Ona görə də rahatlıqla, deməli, yerinizi verin, kimin səhhətində problem varsa yeni adamlara, özünüzü üzməyin, bu mübarizə hələ biraz davam eləyəcək. Və bu mübarizədə biz əlbəttə ki, bu mərhələnin üzərimizə düşən işini görməklə yanaşı, amma elə eləməliyik ki, qələbiyə qədər davam gətirək. Qələbiyə qədər davam gətirək, bu qələbə isə olacaq. Bütün dünyanın tarixi göstərir ki, fədakar insanlar, nəfsinə qalib insanlar
özünün, ailəsinin, nəfsinin yox, millətinin, vətəninin dərdini çəkən insanlar sonunda mütləq qalib olurlar. Siz də qalib olacaqsınız. Var olun, sizə təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Mənə sözünüz var. Çox sağ olun. Çətinləşsiniz.